sərvətləri bir qrup oğru tərəfindən mənimsənilib, özü isə bir keçürə məhkum edilmiş azərbaycanlılar. Hazırda Balton Street 26 ünvanındayam, Londonda. Burada bu ev Prezident İlham Əliyevin bacısı Sevil Əliyevaya məxsusdur. Əzəmətli bina 1999-cu ildə alınıbdır. Hələ o vaxtı Heydər Əliyev, Sevil Əliyeva və İlham Əliyevin atası sağ idi. Və Heydər Əliyev sağlığında açıqlama vermişdi ki, şərəfim üzərinə and içirəm ki, neftin bir qəpiyi də qıraq yola öz ailəmə, qohum əqrəbama getməyib. Əgər Heydər Əliyevin şərəfi olmuşdursa. Mən sizə sənədlərlə, sübutlarla göstərəcəm. Və xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədən, gerçəklərdən vaxtında xəbərdar olasınız. Və eləcə də yaxınlaşacağım evə, qapını döyəcəm, zəngi çalacağım. Görək Sevil Əliyeva qapını açıb cavab verəcək mi? Sevil Əliyeva özünün rəsmi Instagram səhifəsində bu evin girişindən şəkildə paylaşmışdı. Mən həmin şəkili də və bu evi də yanaşı sizə göstərirəm, göstərəcəm. Və özünüz görün, bilin ki, həqiqətən bu milyonlarla dəyəri olan mülk Sevil Əliyevaya məxsusdur. Deməyin ki, o da prezident ailəsinə məxsusdur, o yeməsin, o pulları bu milyonlara xərcləməsin, kim xərcləsin? Xeyr, onlar oğurluq pullarla, sizin boğazınızdan, övladlarınızın uşaqlığından kəsilən pullarla alınıbdır. Yaxınlaşıram evə və ondan sonra detallı Sevil Əliyevanın oğurluqları, London mülkləri barəsində məlumat verəcəm sizə. Yaxın oturun. Yaxınlaşıram evə, qapını gəyəcəyim dostlar. Bax, bu qapıdır, Sevil Əliyevə özü buradan şəkil çəkilmişdir. Hello. I would like to speak to Sevil Əliyeva. She's not here. Where? How can I contact with her? Who are you? I am just from Azerbaijan. Okay. Well, she's not here. I can't tell you because, you know, it's, I don't know if she wants me to tell you or not. You understand? Yes, okay, I understand. Is it important that... I am a journalist from Azerbaijan. Yeah. I have some questions about her properties or so. I understand, but again, it's something that it's personal, so I cannot. There was a boy. He is from Azerbaijan also, too. Yeah, he's a security. Security from Azerbaijan. Yeah. Can I speak to him? You can, but again, he can't tell you what she is. Sorry? You can speak to him, but he cannot give you any details. Ah, why? You understand? He's from Azerbaijan, too. Media, he cannot tell anything to media unless the person... Sevil Əliyeva is Heydar Aliyev's daughter. I know. And is the sister of... nice property. Okay. Okay, I'm sorry. But thank you very much. No problem. But, you know, we can't give details. Like, I couldn't... If I knew you, I could not give you details to somebody else. Okay. Without asking you first. So I understand. Yeah, I see. I understand. Thank you very much. All right, thank you. Bye. Bye-bye. Bir security var idi, Azərbaycanlı idi, məni gördü, mən indi onu çəkə bilmədim. Məni görən kimi əlini telefonuna attı, yəqin indi zəng eləyəcəkdi. Baxın, həmən küçə, həmən ev, bu dəbdəbəli ev, ətraflı məlumatı videonu axıra kimi izləyin, biləcəksiniz. Qaçıb girdi padvala. O, Azərbaycanlı security idi. Mən yalnız ingilis dili danışan, ingilis security ilə danışdım. Həm Azərbaycanlı, həm də ingilis evin security-si var. Security-lərə yaşamırlar, ya yaşayırlar, bilmirəm. Hazırda bildirdi ki, Sevil Əliyeva yoxdur burada. Belə, videonu axıra kimi izləyin. Ev barəsində detallı xəbər alacaqsınız.
Bu ev Sevil Əliyeva tərəfindən Britaniyanın Virgin Adalarında qeydiyyatdan keçirilən Giraffe Investment Holdings Limited şirkəti vasitəsilə 27 iyul 1999-cu ildə satın alınıb. Giraffe Investment Holdings Limited 25 may 1998-ci il tarixində təsis edilib. Şirkətin adı Sevil Əliyevanın oğlu Giraffe'ın adına uyğunlaşdırılıb. Sevil Əliyeva Fransada SCI Du Taureo şirkətini təsis edərkən öz adresi kimi məhz buranı, yəni London The Boltons 26 ünvanını qeyd edib. Hazırda bu evin bazar qiyməti 36 milyon funt sterlingdir. Azərbaycan pulu ilə 70 milyon manatdan çox pul edir. Dəyərli Azərbaycanlılar, Azərbaycan Prezidenti İlham Əliyevin bacısı Sevil Əliyevaya məxsus ikinci evin qarşısındayım. Bu mülk The Little Boltons 10 ünvanıdır və bu evi 1994-cü ildə Sevil Əliyeva alıbdır. Hələ atası Heydər Əliyev 1993-cü ildə hakimiyyətə gələndən bir il sonra, sentyabr ayında, 94-cü ilin sentyabr ayında alıbdır. Mən Boltons 26 ünvanında Sevil Əliyevanı tapmadım. Evdə yox idi. Düşündüm bəlkə bu evdədir, bu xarabasındadır. Gəlib qapısını, indi bu evin də qapısını döyəcəm. Soruşum, görüm ki, Sevil xanım, bu qədər mülkləri hardan almışsınız? Fransada 52 milyonluq. Böyük Britaniyada 42 milyonluq mülklər, hələ bu bilinəndir, ifşa etdiklərimizdir. Nə yaxınlaşacağım, qapısını döyəcəm və bu ev barəsində detallı sizə məlumat verəcəm. Sona kimi izləyin, videonu bəyənin, paylaşın ki, başqaları da izləyə bilsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədən gerçəklərdən vaxtında xəbərdar olasınız. Yaxın gəlin. Bağlıdır, bu içəri girə bilmirəm təəssüf ki. Burada zəng də yoxdur. Bax, bu evdir. Baxın, bu evdir. Mən digər evin həyətindən girib çəkirəm. Bax, bu evdir. Bu iki mərtəbəli. Sənədlərin sübutları da sizə göstərəcəm, dəyərli dostlar. Azad Sözdə, Tural Sadıqlıda yalan məlumat yoxdur. Dəqiqləşdirilməmiş heç bir məlumat verilmir. Hətta bu avtomobil də yəqin Sevil Əliyevanın və yaxud oğullarından birinindir. Digər həyətdə ikinci avtomobil də var. Amma görünür, çoxdandır bu avtomobil istifadə olunmur. Arada burada yaşayırlar. Ya oğlu Giraf, ya digər oğlu və yaxud da qızı burada gəlib hərdən ayaq basır. Azərbaycan xalqından uğurladıqları pullar hesabına aldıqları mülklərdə, avtomobillərdə şəllənirlər. London'un The Little Boltons 10 ünvanında yerləşən bu mülk Sevil Əliyeva tərəfindən Mərkəzi Amerikada ada dövlətlərindən birində qeydiyyatdan keçirilən Squireless Investments Limited şirkəti vasitəsilə 2 sentyabr 1994-cü ildə satın alınıb. 14 dekabr 2005-ci ildə Britaniyanın Virgin Adalarında qurulan Seton Properties şirkətinin sahibi Sevil Əliyeva öz adresi kimi 10 The Little Boltons, yəni bu mülkü göstərib. Sevil Əliyeva övladları ilə birlikdə Fransada təsis etdiyi 7 şirkətdə də öz adresi kimi 10 The Little Boltons, yəni bu ünvanı qeyd edib. Sevil Əliyevanın keçmiş həyat yoldaşı Mahmud Məmmədquliyev hələ də Xarici İşlər Nazirinin müavini vəzifəsini daşıyır. Sevil Əliyeva bu mülkləri alanda Mahmud Məmmədquliyev Azərbaycanın Böyük Britaniyada səfiri idi. Londondakı hər iki mülk Mahmud Məmmədquliyev Sevil Əliyeva ilə evli olduğu müddətdə alınıb. Onlar 2001-ci ildə boşanıblar. Beləliklə, Fransada 52 milyon avroluq mülklər, üstəgəl İngiltərədə minimum 42 milyon funt sterlinglik mülklər Sevil Əliyevaya, onun ailəsinə məxsusdur. Sevil Əliyevanın Fransa və İngiltərədə aşkar edilən əmlak portfeli təxminən 102 milyon dollara bərabərdir. Londondan Azərbaycan Prezident ailəsinin və onun ətrafındakı oğru quldur nazir məmurların ailələrinə məxsus mülklərin çəkilişləri, reportajlarım davam edir. Növbəti videonu gözləyin.
Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.